Bonjour chers amis, salam əziz dostlar, Fransızlar demişdən kanalına xoş gəldiniz. Danışıq fransız dilinin 10-cu dərsinə başlayırıq. Başlamazdan öncə sizi təbrik etmək istəyirəm. 10-cu dərsə gəlib çatdığınız üçün, göstərdiyiniz əzm və cəsarət üçün də bravo deyirəm. Gəlin başlayaq. Leçon 10. Dərs 10. Dərsimizə saylarla başlayırıq. Yəqin yadınızdadır, artıq 16-ya qədər saymağı öyrənmişdik sizinlə. İndi təklif edirəm, xüsusən sayların oxunuşuna diqqət yedirək bu dərs və ona qədər birlikdə sayaq. Écoutez et répétez après moi. Dinləyin və məndən sonra təkrar edin. 0 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Ümumiyyətlə, sayların oxunuşu həm də onlardan sonra gələn isimlərdən asılıdır. Yəni, məsələn, saylardan sonra sait ilə başlayan və yaxud oxunmayan A hərfi ilə başlayan isimlər gələrsə, onda liaisona diqqət edirik. Attention à la liaison. Gəlin, enfant, uşaq sözünü saylarla işlədək. Écoutez et répétez après moi. Un enfant, deux enfants, trois enfants, quatre enfants, cinq enfants, six enfants, sept enfants, huit enfants, neuf enfants, 10 enfants. Dikkat ettiniz. 2, 3 sayılarından sonra liaison yarandı. Normalde 2 sözünün sonundaki X və 3 sözünün sonundaki S oxunmur. Amma liaisona görə biz onları oxuduq Z şəklində. Və məsələn 6, 10 sayılarında S, Z-ya çevrildi. Gəlin sayla başlayan başqa bir ismi işlədək saylarla. An sözünü artıq bilirik. Yaş və yaxud il deməkdir. Écoutez et répétez après moi. 1 an, 2 ans, 3 ans, 4 ans, 5 ans, 6 ans, 7 ans, 8 ans, 9 ans, 10 ans. Biraz əvvəl enfant sözündə olduğu kimi eyni şəkildə liaison etdik. Bir dənə fərq oldu. Burada 9 an deyil, 9 an oxudum. Yadımızda saxlayırıq ki, əgər 9 sayından sonra an, om, ör və yaxud autre sözü gələrsə, onda 9, 9 kimi oxunacaq, yəni oradakı F səsi V-yə çevriləcək. An, om sözlərini bilirik. Ör, saat deməkdir. Autre, başqası deməkdir. Bəs, samitlə başlayan isim gələrsə saylardan sonra necə oxunacaq? Burada da bəzi fərqlilər var. Diqqət edirik. Écoutez et répétez après moi. 1 livre, 2 livres, 3 livres, 4 livres, 5 livres, 6 livres, 7 livres, 8 livres, 9 livres, 10 livres. Dikkat ettinizsə, liaison olmadı təbii, çünki isim samitlə başlayır və 4 sayda, yəni 5, 6, 8 və 10 saylarında oxunuş fərqi oldu. Daha dəqiq desək, sondakı hərflər oxunmadı. Amma məsələn 7 və 9 saylarında sonda normalda oxuduğumuz hərflər yenə də oxundu. Demək ki, 7 və 9 həmişə sözün sonundakı samitləri oxuyacağıq. Gəlin birlikdə 20-yə qədər saymağa baxaq. Yəni, əslində 16-ya qədər saymağı öyrənmişdik.
17 17'dir. 18 18, 19 19, 20 20'dir. Écoutez et répétez après moi. 11 12 13 14 15 16 17 18 19 20. Texte. Tekstdən Leyla se prezent. Mətn 1 Leyla özünü təqdim edir. Leylanı yəqin ilk dərslərimizdən xatırlayırsınız. Je m'appelle Leyla, j'ai 23 ans. Je viens d'Azerbaïdjan. Ça fait 8 mois que je suis en France. Je suis étudiante en histoire à l'université de Nice. Nice se trouve dans le sud-est de la France. C'est une très belle ville. En plus, les gens d'ici sont très sympas. Je vais rester à Nice encore 3 mois. En été, je vais rentrer à Bakou. Gəlin bilmədiyimiz söz və ifadələr baxaq. Je m'appelle Leyla. Mənim adım Leyladır. Yadınızdadırsa, je suis cümləsi ilə də özünü təqdimatı öyrənmişdik. Je m'appelle də fransız dilində çox işlənən cümlələrdəndir. Özünü təqdim etmək üçün işlənən cümlələrdəndir. J'ai 23 ans, 23 yaşım var. Je viens d'Azerbaïdjan ifadəsini artıq bilirik. Azərbaycandan gəlirəm. Ça fait 8 mois que je suis en France. 8 aydır ki, mən Fransadayım. Ça fait ifadəsini müddəti göstərmək üçün istifadə etmək olar. Je suis étudiante en histoire. Mən tarix üzrə tələbəyəm. À l'université de Nice, Nice Universitetində. Nice se trouve dans le sud-est de la France. Sud-est de la France, Fransanın cənub-şərqi deməkdir. Demək ki, süd, cənub, est, şərq deməkdir. Se trouve fe'lini bilirik. Nice, Fransanın cənub-şərqində yerləşir. En plus, həm də, həmçinin, les gens d'ici sont très sympas. Buranın cəmaatı və yaxud deyək ki, buradakı insanlar çox mehribandırlar. Məsələn, sympanı xoş və yaxud mehriban kimi tərcümə etmək mümkündür. Sympatik sözünün qısalılmış formasıdır. Je vais rester à Nice encore 3 mois. Nice'də 3 ayda qalacağam. Encore 3 mois, daha 3 ay və ya 3 ayda. Rester isə qalmaq deməkdir. En été, yayda, je vais rentrer à Bakou, Bakıya qayıdacağam. Rentrer fiili burada qayıtmaq deməkdir. Vocabulaire baxaq. Je m'appelle, j'ai 23 ans, ça fait 8 mois que je suis en France. Étudiant dedi, tələbədir qadın cinsində, T-dən sonra Ö şəkilsi əlavə edirik. Étudiante en histoire, tarix üzrə təhsil alan tələbədir qadın cinsində. Dans le sud-est de la France dedik ki, Fransanın cənub-şərqində, les gens d'ici, buranın cəmaatı, buradakı insanlar, les gens demək ki, insanlar, cəmaat deməkdir. Sympa, sempatik sözünün dedik, qısaldılmış formasıdır, xoş və yaxud mehriban kimi tərcümə etmək olar. Rester, qalmaq. En été, yayda deməkdir. Été, yay, çox zamanda müəyyən artikellə istifadə olunur. L'été deyilir. Rentrer, qayıtmaq. Əziz dostlar, qrammatikadan bu dərs venir, gəlmək fe'linin təsvirlənməsini öyrənirik. Venir 3-cü qrup fe'lidir. Ona görə də onun təsvirlənməsini əzbər öyrənməliyik. Je viens, tu viens, il vient, elle vient, nous venons, vous venez, ils viennent, elles viennent. Gəlin cümlədə işlədək venir fe'lini. Məsələn, mən Azərbaycandan gəlirəm cümləsini bütün şəxslər üzrə hallandıraq. Je viens d'Azerbaïdjan, tu viens d'Azerbaïdjan, il vient d'Azerbaïdjan, elle vient d'Azerbaïdjan. Nous venons d'Azerbaïdjan, vous venez d'Azerbaïdjan, ils viennent d'Azerbaïdjan, elles viennent d'Azerbaïdjan. Venir fe'linin bir funksiyası da var fransız dilində.
çox maraqlı bir ifadə yaradır. Keçmiş hərəkəti ifadə etmək üçün işlənən bir ifadədir. Venir de plus infinitiv. Yəni venirdən sonra de istifadə edirik. Ondan sonra da məstərdə olan fe'l işlədirik. Yaxın keçmişə aid hərəkəti göstərmək üçün. Yaxın keçmiş dedikdə nəyi nəzərdə tuturam? Bir neçə dəqiqə əvvəl baş verən, bir neçə saat əvvəl baş verən, bir neçə gün əvvəl baş verən və yaxud bir neçə ay əvvəl baş verən hadisələri məhz bu ifadə ilə göstərmək olar. Gəlin konkret misallara baxaq. Tu veux boire quelque chose? Nəsə içmək istəyirsən? Non, merci. Je viens de boire un thé. Yox, sağ ol. Mən indicə çay içdim. Əslində burada indicə sözü yoxdur, amma je viens de ifadəsini göstərmək üçün mən indicə sözünü əlavə etdim. Yəni əslində indicə çay içdim, artıq başqa bir şey içmək istəmirəm. C'est ta voiture? Oui, je viens de l'acheter. Bu sənin maşınındır. Bəli, yenicə almışam. Yenə də burada yenicə sözü yoxdur, amma mən sizə cümlənin mənasını çatdırmaq üçün yenicə sözünü əlavə etdim. Je viens de l'acheter əslində bu yenicə almaq mənasındadır. Tu viens de terminer un grand projet. Bravo. Merci. Sən yenicə böyük bir layihəni bitirdin. Afərin. O da cavabında deyir. Merci, sağ ol, təşəkkür edirəm. Il est où? O hardadır? Il vient de partir. İndicə çıxdı. Artıq orada deyil, indicə çıxdı. Gəlin, regarder fe'lini bütün şəxslər üzrə hallandıraq. Venir de ifadəsi ilə. Yəni, indicə baxdım. Məsələn, je viens de regarder la video. İndicə videoya baxdım, diqqət edirik. Sadəcə venir fe'lini təsrifləndiririk. Regarder məstər şəklində qalır. Je viens de regarder la video. Tu viens de regarder la video. Il vient de regarder la video. Elle vient de regarder la video və s. Gəlin, envoyer. Göndərmək fe'lini təsrifləndirək. Məsələn, deyirəm ki, müdürümə və yaxud rəisimə, şefimə indicə e-mail atdım. Fransız dilində e-mail əslində bu ingilis sözünü istifadə edirlər fransızlarda. Un e-mail, qısa formada un mail və yaxud rəsmi olsa courriel sözünü işlədirlər. Gəlin baxaq. Je viens d'envoyer un email à mon chef. Rəisimə, müdürümə indicə e-mail attım, e-mail göndərdim. Diqqət edirsiniz. Envoyer sözü saitlə başladığına görə ondan əvvəldəki de ö səsini, ö saitini itirir. Tu viens d'envoyer un email à ton chef. Il vient d'envoyer un email à son chef. Elle vient d'envoyer un email à son chef və s. Gəlin indi də başqa bir mövzuya keçək. A sözünə baxaq. Preposition à. Artıq bilirik ki, A həm istiqamət bildirə bilər. Məsələn, Parisə gedirəm, je vais à Paris və yaxud yer bildirə bilər. Məsələn, Bakıda yaşayırsan, tu habites à Baku. Biz Lildəyik, nous sommes à Lille və s. Gəlin, baxaq, A sözündən sonra ümumi isimlər gəldikdə və yaxud artikelli isimlər gəldikdə nə baş verir? Məsələn, Azərbaycan dilində deyirəm, mən çimərliyə gedirəm. Çimərlik fransızca une plage və yəni artikelində istifadə etsək, la plage olacaq. Məsələn, mən gedirəm, je vais, çimərliyə istiqaməti bildirmək üçün orada A sözünü yazdım. A, la plage. Və yaxud, sən otelə gedirsən. Otel, fransızca un otel və müəyyən artikelini işləsək, l'otel olacaq. Sən gedirsən, tu vas à l'otel. Məncə bura qədər aydındır. Gəlin başqa bir misala baxaq.
Mən kinoteatra gedirəm. Kinoteatr fransızca un sinema, müəyyənlik artiklini desək, le sinema olacaq. Nə baş verir burada? Əslində məntiqlə deməliyəm, je vais, a sözünü qoymalıyım, ondan sonra da le sinema deməliyim. Amma fransız dilində bu belə olmur. Fransız dili a, le ifadəsini bu şəkildə sevmir. Onu döndərir o sözündən. O. Je vais au sinema deyir. Demək ki, o əslində a, le-nin birləşmiş formasıdır. Gəlin başqa bir misala baxaq. Mən Birləşmiş Ştatlara gedirəm. Birləşmiş Ştatlar fransız dilində les États-Unis-dir və je vais əslində yenə də a qoymalıyam və les États-Unis deməliyəm. Amma le ilə olduğu kimi le də a ilə birləşir, olur je vais aux États-Unis. Je vais aux États-Unis. Nə baş verdi? A sözünü ilə le artiklini birləşəndə o yarandı. A ilə le də birləşdi, o yarandı. Əslində oxunuşu eynidir, amma cəmdə sonda bu x hərfi olacaq. Məsələn, kinoteatra gedirəm dedikdə je vais au cinéma deyirik. Onlar teatra gedirlər dedikdə ils vont au théâtre deyirik. Biz dərsə gedirik, yəni məsələn universitetdə sadəcə bir dərs yox, bir neçə dərs olur gün ərzində. Onda məsələn deyirəm ki, nous allons au cours. Yəni burada cours dərs cəmdədir. Biz dərsə gedirik, nous allons au cours. C'est à vous, indi də növbə sizindir. Traduisez les phrases en français, cümlələri fransız dilinə tərcümə edirsiniz. Şagirdlər məktəbə gedirlər, tələbələr universitetə gedirlər. Mən işə gedirəm, mən evə gedirəm ifadələrini tərcümə edin. Bu son iki cümləni də bütün şəxslər üzrə hallandırsaz çox yaxşı olar. Və başqa cümlələrdə baxaq. Vient de ifadəsi ilə işlənəcək cümlələrə baxırıq. Mən indicə işə başladım. Mən indicə məktub göndərdim. Mən indicə filmə baxdım. Əziz dostlar, 10-cu dərsdə sizə demək istədiklərim bu qədər. Ümid edirəm dərs sizə faydalı oldu. Əgər elədirsə, videonu bəyənməyi və onu fransız dili öyrənən dostlarınızla paylaşmağı unutmayın. Əgər hələ fransızlar demişdən kanalına abunə deyilsinizsə, sizi bu kanala abunə olmağa dəvət edirəm. Yenidən sizinlə görüşmək ümidi ilə hələlik. À bientôt.